Həzrət Peyğəmbərimiz Məhəmməd əleyhissalam buyurur ki, qonşusu az ikən tox yatan məndən deyildir. Yəni, bir insan, bir oliqarx, bir imkanlı şəxs, özünü müsəlman hesab edən bir insan, əgər onun qonşuluğunda yaşadığı əhatədə, yaşadığı şəhərdə, yaşadığı kənddə, hətta böyük əhatədə götürsək, yaşadığı ölkədə əlacsız, çarəsiz böyrək çatışmazlığından, ürək çatışmazlığından, digər problemlərdən dünyasını dəyişən, axşama kimi sosial şəbəkələrdə imdad diləyən, inildiyən insanlar varsa, zibillikdən çörək axtaran qocalar, səfil təkər qaraldan uşaqlar varsa, həmin oliqarxlar əgər 6.000-7.000 pul xərcləyərək həcc ziyarətinə gedirlərsə, Kərbəla ziyarətinə gedirlərsə, ildə 5 dəfə, 10 dəfə Məşhəd ziyarətinə gedirlərsə, bununla fəxr edirlərsə, o heç bir dinə, heç bir imana uyğun deyil. Hətta bu dinsizliyə də uyğun deyil ki, heç ateizmdə belə-belə bir şey ola bilməz. Heç bir inanca müvafiq deyil. Ona görə mən din adından, şəriət adından, Quran adından bir ilahiyyatçı olaraq qəti əminliklə bildirirəm ki, o cür insanların həcc ziyarəti qəbul ola bilməz. Bu yaxından bizim keçmiş nazir Ziya Məmmədovun haqqında mətbuatda qədər məlumatlar getdi ki, bildiyiniz kimi bir oliqarx kimi, imkanlı şəxs kimi bu tanınmış bir insandır və onun namaz qılması, həcc ziyarəti və şeir yazması, hətta ədəbiyyata gəlməsi haqqında məlumatlar yayıldı. Mən təəssüf edirəm ki, bu cür şəxslər, yəni bu cür məsələlərlə gündəmə gəlirlər və digərlərinə də belə məsələlərlə örnək olurlar. Yaxşı olardı ki, Ziya Məmmədov və onu kimi şəxslər hər hansı bir əzab içində qıvrılaraq çarəsiz bir xəstəlikdən ahunaləsi göyə qalxmış bir insanın hayına, imdadına, dadına yetəydi və o cür gündəmə gələydi və digər onu kimi oliqarxlar, imkanlı şəxslər də ona baxıb o cür nümunə götürəydilər. Yoxsa 5 dənə şeir yazıb özünü şair adlandırmaqla, məsələn namaz qıldığından fəxr eləməklə, dinə gəldiyinlə fəxr eləməklə, gələcəkdə də həcc ziyarətinə gedəcək filan, bu cür şeylərlə insanlara nümunə olmaq olmaz. Ona görə mən bir layihəçi kimi qeyd edirəm ki, bu cür həcc etmək batil hesab olunur. Həcc ziyarəti də vacib əməldir, doğrudur, şəriət hökmü baxımından. Hökmü əvvəl, hökmü sanəvi deyilən bir termin var. Fiqhçilər, hüquqçular bunu çox gözəl bilirlər, İslam hüququnu bilənlər. Yəni, bir hökmün öz qüvvəsini itirməsi zaman və şərait baxımından. Azərbaycanda bu cür imkansız şəxslər, bu cür əzab içində qıvrılan sosial problemləri olan insanların olduğu bir şəraitdə həmin imkanlı adamların həccə getməsi bilavasitə haram hesab olunur. Ona görə də həccə gedən insanların o həcc yolunda sərf etdikləri vəsait hamısı imkansız, kasıb şəxslərə yönəldilməlidir, əlacsız insanlara verilməlidir. Həmin zaman bəli, onlar savab qazana bilərlər. O xəstələrin, o çarəsiz insanların ailəsi, yaxın əqrəbası tərəfindən də bir ömürlük onların xeyir duasını qazanmış olarlar. Nəinki 6-7 min pulu hər ildə inanan insanlar var ki, artıq 20 dəfə, 24 dəfə həccə getdiyindən fəxr eləyirlər. Məcər Allahın yolu budurmu? Məcər Allah bunu mu istəyir ki, insanlar milyonları gətirsinlər Səudiyyə Ərəbistanı yollarında sərf eləsinlər, orada hər hansı bir ayinləri icra eləsinlər və bunların yaxın ətrafı da, öz millətlərindən olan insanlar da, öz həm dinlərindən olan insanlar da hansısa bir çarəsizlik yüzbatından qıvrılsınlar, bir manata, beş manata möhtaç qalsınlar. Məgər bu, artıq bu Allahın haqqında bir ədalətsiz bir yaradıcı obrazı yaratmaqdır. Və bu da təəssüf vericidir ki, İslam dinində Allah bu cür təsvir olunmur. Siz bilirsiniz ki, Quran-ı Kərimin bütün surələri Bismillahirrahmanirrahimlə başlayır. Allah mərhəmətli Allahdır və bəndələrinə də mərhəmət etməyə buyurur. Allahın heç nəyinə gərək deyil ki, sən burdan 7.000-10.000 dollar pulu verib, gedəsən Səudiyyə Ərəbistanında daşa salam verib qaydasan. Allaha bu lazım deyil. Allaha humanistlik lazımdır, insanlıq lazımdır, insanpərvərlik lazımdır. İslam dininin mahiyyəti ondan ibarətdir ki, insanlar bir-birinə yardım eləsinlər. İnsanlar insan, dinindən asılı olmayaraq, irqindən asılı olmayaraq, heç bir mənsubiyyətindən asılı olmayaraq, İnsanlar bir-birinə ağır günlərində yardım etsinlər. Həkimin Hippokrat andı var. Həkim and içəndə and içmir ki, mən yalnız öz millətimdən olan insanlara sağaldacağam. Mən yalnız öz dinimdən olan insanlara xidmət edəcəm. Bütün insanlığa xidmət etməyə and içir. İslam dini də bunu kimidir. Yəni, biz insanlıq üçün kömək etməliyik, insanlıq üçün əl tutmalıyıq. Və ona görə də mən xüsusi olaraq da imkanlı şəxslərin həcc yollarında pullarını israf edərək, gedib sərf etməsinin əleyhinə olaraq bunu qeyd etmək istəyirəm ki, Quran-ı Kərimdə də ayə var, buyurur ki, Bismillahirrahmanirrahim. Və kulu və şrəbu və lə tusrifu, innəhu lə yuhibbul musrifin. Yeyin, içsin, israf etməyin. Allah israf edənləri sevməz. Allah israf edənlərin düşmənidir. İsraf bir malı, bir şeyi, bir vəsaiti həddindən artıq
artıq istifadə etməyə də deyilir, hərdindən artıq əskik istifadə etməyə, xəstlik etməyə də deyilir. Bu baxımdan həmin insanların həcri səfəri çərçivəsində, Kərbəla Məşəd səfərləri çərçivəsində çox sayılı sərf etdikləri bütün vəsaitlər yola səpilmiş, israf olunmuş hesab olunur. O baxımdan ki, onların ölkəsində, onların məmləkətində kifayət qədər ehtiyacı olan insanlar var. Və mən ümidvaram ki, mənim bu çıxışımı müəyyən həqiqəti, haqqı, ədaləti, humanistliyi dərk edən insanlar dərk edəcəklər, səsimə səs verəcəklər, qəbul edən hər bir şəxsə də təşəkkürümü bildirirəm.